Hərbi müstəviyyə keçməsinin əlamətləri artıq görünməkdədir. Şirak vilayətinin arxiyepiskopu, yəni onların din xadimi Mikael Açpara artıq Ermənistanı xilas etmək üçün Paşinyanı xain elan edərək onun vəzifədən uzaqlaşdırılmasını qeyd edib və bu istiqamətdə bütün müxalif partiyaları və digər təşkilatları, qurumları, biz Daşnak sütunun orada özəklər güclüdür, bunları bir araya gətirməyi təklif edib, səsləndirib. Bunun paralelliyində, yəni bunu təsdiq edəcək formada da, yəni paralel xəttdə də bütün müxalifətin, bizcə, yəni bizcə müxalifətin, Birləşmiş müxalifətin adını da müəssim qoyublar. Hansı ki, 88-ci ildə bu müəssim təşkilatının çıxan kəndində başladığı biz prosesləri bilirik. Onların da vahid bir liderləri var. O, Harant Baqratyan da onun da lideri və bu da müxalifət istiqamətində, deməli din istiqamətində, müxalifət istiqamətində hərbi insident və toqquşmalara gedəcək prosesləri görəcək. Və biz nə görəcəyik? Və mən belə düşünürəm ki, Mariya Zaxarovanın Ermənistan bir daha öz təhlükəsi haqqında fikirləşməsi ifadəsi və bundan öncə də Peskovun Ermənistan bir daha bu məsələlərə baxmalıdır və ki, TMT-dən çıxarılması barəsində qərarını gözləyirik məsələsi 3 ardıcılıqla Paşinyanın hakimiyyətinin sübutunu həyata gətirə biləcək bir məsələdir. Nə üçün? Yəni, konkret faktlar var ki, Mariya Zaxarova yenə də həmin brifingdə söylədi ki, Ermənistan nəinki Avropa İttifaqı missiyasının tərkibində olan o keçmiş hərbçilərin heç bir sərhəd zolağında bir fəaliyyəti olmasa da, lakin Rusiyaya qarşı, Azərbaycana qarşı və İrana qarşı Avropa İttifaqı, yəni birliklərinin hərbi bazalarına məlumatların ötürülməsi prosesi ilə məşğuldur. Bu da bu yaxınlarda bilirsiniz, Lübonun da Ermənistana gəlməsi də bir bunun ispatı olaraq qiymətləndirilir. Və buna görə də Ermənistan əsas qarşıq hissəsi diasporada qalıb. Ermənistanın xaricdə olan diasporasının əsas məqsədi onların qarşısında qoyulan məqsədlərdən biri Paşinyanın hakimiyyətə gətirilməsi və bunun da müqabilində Rusiya həm 102-ci bazanın, həm də Rusiya Federal Təşkilat Qüvvələrinin Ermənistan sədrlərinin qorunmasından çıxarılması prosesinin bu qaydada getməsi şərti ilə gətirilmişdir. Lakin bugün də erməni diasporasından da Paşinyanın, elə Fransa-Avropa İttifaqında Paşinyanın zəif istiqamətləri artıq onun bu məsələyə, yəni aparacağına inamını özündə əks etdirmir. Yəni bu da dördüncü bir faktordur ki, Paşinyanı biz yaxın günlərdə bir dövlət çevrilişi ilə uzaqlaşdırılmasını görəcəyik. Əgər bunu görməzsək, birbaşa erməni. Bu ehtimalı nədir dəyərləndirirsiniz? Deyirsiniz ki, biz yaxın günlərdə Paşinyanın devrilə biləcəyini görəcəyik. Düzdür, bu istiqamətdə biz müharibədən sonra da bəzi fikirlərin səsləndirildiyini görürdük, amma Paşinyan hakimiyyətdə qaldı 2020-ci ildən indi 2024-cü ildə. Hələ də hakimiyyətini hansısa formada qoruyub saxlamağı bacardı, qərbə doğru meyllənsə də. Deyirsiniz ki, artıq Paşinyanın hakimiyyətinin sonu gəlib bu proseslərlə bağlı. Mən 2021-ci ildə ifadə etmişəm ilk dəfə bunu. Azərbaycan apardığı uğurlu siyasət, strateji hədəflərə nail olma prosesləri həm Paşinyanla aparıldı. Yəni Avropa arxasında duraraq, havadarları ilə birlikdə aparıldı. Həm də bu Paşinyansız aparıldı. Nə üçün? Ermənistan son 100 ildə düşdüyü bu durum barışılmaz bir vəziyyət yaranır. Bu, Azərbaycan dövləti, yəni cənab prezidentin siyasəti və Azərbaycan ordusunun gücü ilə yaranır və dünyada aparılan iqtisadi siyasi reforma hesabına aparırız Azərbaycan bunu. Bu ümid işığı Ermənistan müxalifəti və mən onu görə ifadə etməliyim. Ermənistan müxalifəti və Ermənistan din xadimlərinin ümid işığı sönməyir. Onun üçün bunlar lider axtarırlar. Bizim onlarla da üzbəüz duracağımız anlamına gəlir. Yəni, bugün Paşinyanı iddiam edirlər ki, sərhəddə silah atmağa qadağan olunub, sən torpaqları satırsan və s. və s. daxili artıyordan gedir məsələ. Paşinyan xarici artıyordan qalmaq üçün yalanlar danışır. Ermənistanı işsizlikdə, iqtisadi baxımda, rüşvətxorluq və korrupsiya baxımında dünyanın 10-cu dövləti sayır hesab edir erməni diasporasının iş adamlarıyla görüşdə. Bütün bu proseslər Paşinyanın erməni xalqının iflasını, yəni Azərbaycanın yaratdığı reallıqdan gedir. Paşinyanın üzərinə günahlandırmağa çalışan qüvvələr
son liderlerini çıxardacaq. Nəyin bahası olursa olsun, bu mənim şəxsi düşüncəmdir. Yəni Paşinyana bu müqavilənin imzalanmasına imkan verilməyəcək. Onun hətta həyatı belə suiqəstə məruz qalaraq bu məsələyə erməni diasporası və yaxud erməni din xadimləri və erməni müxalifəti imkan verməyəcək. Və bu istiqamətdə Paşinyanın Rusiyaya qarşı da çıxması onun Qafqaz bölgəsində özünün apardığı diqqətsiz, uğursuz bir prosesə gedir. Baxın, indi qaçdı bu yaxınlarda İran qoşullarının Zəngəzurda yerləşdirilməsi. Bu da onun hakimiyyətinin uzadılmasına xidmət edirdi. Amma ümumi dünya maraqlarına xidmət edirmi bu? Sənin bir dövlət olaraq yaranmağında, bir məndən qabaqcı siyasi şərhçi qeyd etdi, bir borclu olduğun dövlət var, o da Rusiyadır. Sən bugün Rusiya qoşunlarının Ermənistandan çıxarılmasının bir reallığını düşünə bilirsən mi? Bu mümkünsüzdür və bu qoşunların idarə etmə məntəqələri, dediyim bu müxalifət partiyalarının qərargahları və din xadimləri və səfil vəziyyətdə olan erməni xalqı artıq Paşinyanın uğursuzluğunu bilirlər. Lakin Paşinyanı hakimiyyətdə saxlayan onun havadarı olan Fransa kimi dövlətlərin yalan vədləridir. O istiqamətdə də Maria Zaxarova qeyd etdi ki, Fransa heç vaxt Ermənistanın təhlükəsizliyinə qarant verə bilməz. Fransa bunu Afrikada çox gözəl göstərdi. Yəni biz qarşıda gözləyəcəyimiz bir Ermənistan dağılmış və yeni liderin ortaya gəlməsi və yeni formada ordunun qurulması ilə təhdidləri görəcək. Bunu da Hindistandan gələn vurğular sistemləri də özünü göstərir.